Biz düşünmezdik ki, bu kadar uzun olacak. Biz deyirdik, fikirləşirdik ki, yani ki, bir yaxın müddətdə qurtaracaq bu müharibə. Hətta biz çıxmaq istəmirdik. Yola saldı Azərbaycana. Sonra biz öz... Mənim şəxsən 3 uşağım var, üçü də Ukraynada doğulub, Ukrayna vətəndaşlardır. Müharibə başlayandan sonra 5-6 gün hardasa evin podvalında qaldı. Podvaldan sonra bir məcbur şəkildə çıxdıq oradan. Çıxdıq keçdik Moldova tərəfə. Orada bizə sığınacaq verdilər. 5-6 gün sığınacaqda qaldıq. Sığınacaqdan sonra qadınları, uşaqları dövlət tərəfindən çarter reysi ilə yola salındı Azərbaycana. Sonra biz öz pulumuza başladık, oradan gittik Rumuniya, Rumuniyadan Bulgariya, Bulgariyadan Türkiyə, Türkiyədən Gürcistan'a, Gürcistan'dan Azərbaycan'a. Biz orada yaşıyorduk, devlet güzel bakırdı evlatlarımıza, mektebi, her bir şəraiti güzel idi. Gəlmişik bu Azərbaycan'a, Azərbaycan'dan bir tane bizim isteğimiz oldu ki, devlet bu barədə imkan olarsa bizə kömək eləsinlər, iş barəsində, oxuma barəsində uşaqlar. Bura öyrəşməmiş, necə işləmək, iş yeri tapmaq bizim üçün çox çətindir. Uşaqlarımız Ukrayna vətəndaşıdır, Ukraynada doğulublar, orada məktəbə gedirlər. Böyük uşağım 7-ci sinifdə oxuyurdu. İdmançıdı, karate idman növü ilə məşğul olurdu, yarışlarda iştirak edirdi, gözəl də nəticə əldə edirdi. Balaca uşağım isə indiyə dək 7 dəfə əməliyyat olub, 5 dəfə açıq əməliyyat, 2 dəfə isə kardiostimulyator aparatı üçün əməliyyat olub. Orada həkim nəzarətində qalırdı. Keçən il kardiostimulyator aparatı dəyişildi. 6 aydan sonra, oktyabr ayından başlayaraq uşağın əməliyyatından çirk gəlir. Orada həkimlər artıq uşağın nə problemi olduğunu bilirlərdi. Burada bizim həkimlərə çətin gəlir. Çünki bütün əməliyyatlar Ukrayna Xarkov şəhərində keçirilib. Biz də bilirdik, müharibə xəbərdarlıq eləmişlər başlayacaq. Amma bu qədər uzun sürəcəyini bilmirdik.